Aziz Moskü seven insanlar salamlıyor. Sizi yenişinizi sevdim eyleyen Özel Moskü'ye Fuad Mehdi'ye Tahliye Ağa'ya Yunan Abdurrahman Behru Zeynal'a teşekkür ederim size. Sağ olun. Her zaman əziyyətli şəkildə var olun və istəyir yenişimizi necə deyərlər, bəstəkarını sədəqdim edir. Dağlı sənətkarımız, ölməz sənətkarımız, xanlar cəhbolunun rəqsidir və gün o il bölümüdür. Allah'ın qəlb olsun, Allah'ın qəlbdən rəhmət edəsin. Hər zaman ürəyimizdə yaşayacaq, qəlbimizdə yaşayacaq. Azərbaycan musiqisində yaşayacaq, Azərbaycan musiqisində böyük iz qoymuş. Bəli. Anlar Zəfərov. Böyük sənətkarımızdır. Çox tez vaxt getirdi onu. Sənətkarımızdır. Aramızdan keçsə də o... Hər zaman bizim ürəyimizdədir. Ürəyimizdədir, bütün xalqın ürəyindədir, qəlbindədir. Yaxşı musiqi sevən insanlar, musiqilərin hamısının ürəyindədir. Ruhu şad olsun. Təşəkkür edirəm dostlar, sizlər də kömək oldunuz mənə hər zaman. Xanlar mənim yaşadı, borcumuzdur yaşadmaq və hər zaman da yaşadacaq. Və istəyirəm yeni, necə deyərlər, əsərimizi. Xanlar mənim hər bir rəqsi əsərdir. İstəyirəm sizə təqdim edirəm və buyurun.